Ha, eşkin sənin sevgilin. Mən indi əsker gedirəm, başa üstünün ətəri. Beynim xarab olub da, orada gülü verirsən, mən lafca əsəbləşirəm də. Bir də mən əskərlikdə olanda ma qəşəng sözlər yaz da, yaz ki, qurban olum fəlakət, mən səni sevirəm, ölürəm dərdindən, nə vaxt qayıdasan, zəhmət başa düşür. Mən də uşaqların yanında genəlim eləyim də, bildin məsələ. Eşdi sən, bəlkə deyirəm, bu əskəriyə getməmiş qabaq, gəlin qardaşı döyüm eləyim. Zarafat eləyirəm, bunu zarafat eləyirəm.